Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Bilik azı məlumatına görə, Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan oxu aza bildirilib ki, Bərdə rayonunda yetkinlik yaşına çatmayan 2003-cü il təvəllüdlü yının fiziki zorakılığa və istismara məruz qalması barədə rayon polis şöbəsinə məlumat daxil olub. Məlumatla əlaqədar rayon polis şöbəsinin istintaq əməliyyat qrupu hadisə yerində olub. İlkin araşdırmalar zamanı müəyyən edilib ki, yının anası Şəlalə İsmayılova və onun tanışı Ruslan Rzayevlə birgə yaşadığı evdə yetkinlik yaşına çatmayan qızı tərbiyələndirmək məqsədi ilə sanitar qovşaqda ayağını zəncirlə dəmir boruya bağlayıblar. Dünən qeyd edilib ki, faktla bağlı adı çəkilən şəxslər rayon polis şöbəsiyə gətirilib. Onların izahatları alınıb, müvafiq ekspertiza təyin olunub. Araşdırmaların nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək.